Salam, hər vaxtınız xeyir olsun. Bu gün yağsız, unsuz, sadəcə üç ərzaqla hazırlaya biləcəyiniz kurabiyə hazırlayıram. Qaba 2 ədəd yumurta nağı və yarım stəkan şəkər tozu əlavə edib mikserlə qarışdırıram. Yumurtanın rəngi ağarıb şəkər əriyənə qədər yaxşıca qarışdırıram. Ardından 2 xörək qaşığı kakao əlavə edib yenidən mikserlə qarışdırıram. Yaxşıca qarışdırandan sonra yenidən spatula ilə kənarlarını da yığıb yaxşıca qarışdırıram. İçərisinə 2 ovuc damla şokolada əlavə edib yenidən qarışdırıram. Bişirəcəyim qabın içərisinə yağlı kağız səririm. Hazırladığım xəmirdən qaşıqla götürüb yağlı kağızın üzərinə tökürəm. Bu reseptlə məndə 7 ədəd kurabiya çıxdı. Kurabiyanı əvvəlcədən qızdırdığım 230 dərəcədə sobada 600 dərəcədə pişirirəm. Artıq kurabiyalar hazırdır. Hazırlanması çox asan, pişməsi də bir o qədər tez olan kurabiyadır. Həm görünüşü, həm dadı çox gözəldir. Əminəm ki, şokolad sevənlər bu kurabiyanı çox sevib bəyənəcək. Üzəri xırçıltılı, çərçərsi isə yumşaq kurabiyədir. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Kanalıma abunə olub, videolarımı bəyənib paylaşmağı unutmayın.